Allahümme salli ala Muhammed ve ali Muhammed ve accil fereceh. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve la havle ve la kuvvete illa billah al-aliyyul azim. Ve sallallahu ala seyyidina ve habibina Ebul Kasım Muhammed sallallahu aleyhi ve alihi ve sellem. Ve âlihi tayyibine tahirin ve le'netullahi ala a'daihim ecma'in. Allah tebârek ve teâlâ Kur'an-ı Kerim'de Sebe suresi 6. ayede buyurur: Eûzu billahi mineşşeytanirracim ve yerallezîne utul ilmellezî unzile ileyke min rabbik huvel hak ve yehdi ila Sirat-ül Aziz-ül Hamid. Buyurur ki, ya Peygamber, bu Kur'an-ı Kerim'i ki Allah Tebarek ve Teala tarafından seni ve beşeri ve bütün kainat alemin yaradan Rabb tarafından, Halik tarafından nazil olup ve insanları hakiki, düzgün, izzetli, şerefetli, beğenilmiş ilahi yola taraf davet edir ve onların bu yolda mühkem itikatta olup bu dünyadan köçende, bu müvekketi dünyanı terk eliyende ilahi eşk mühabbetle onun bendesi kimi köçməliyə göstərən bu Qur'an-ı Kerim elm və mərifət əhli tərəfindən şübhəsiz qəbul olunur ki, bu Qur'an həqdir, həqq olaraq gəlir. Yəni, bu Qur'anın əvvəlindən ta sonuna qədər nə qədər ki xəbərlər verilib, nə qədər ki səhnələr göstərilib, nə qədər ki İnsanların həm müvəqqəti dünya həyatına aid göstərişlər və açıqlamalar verilib, yol göstərilib, məsləhətlər olunub, əmirlər olunub, bütün bunlar və əbədi həyat olan təzədən yaranış, qiyamətə aid, məadə aid təzədən dirilib, yenə maddi və mənəvi nöqteyi nəzərdən artıq əbədi bir həyat üçün nələr olacaq, nələr gələcək bu insanın həyatına, əməlinə görə, niyyətinə görə. Tüm bunların hamısı buyurur ki, sən baxma ki, bir iddət cahil səni məsxərə eləyirlər, qəbul eləmirlər bu Quranın dediklərin, nadandılar, cahildilər. İlimləri yoxdur, mərifətləri yoxdur. Onlara baxma. İlm əhli, mərifət əhli, onlar ki, zərrə qədər agahlıqlar var, onlar bu Qur'anın və onun içərisində olanları və sənin özüyü və səndən sonra sənin göstərdiyin canişinlərin, imamların, Qur'anın, Əhl-i Beyt əleyhissalamın yolun getmələrin heç bir şübhə yoxdur ki, həqq olaraq bilirlər. Bu nöqtəyi mühümdür ki, bizim bəhsimizin bu qismətində ki, biz gəldik Qur'an-ı Kerimin nazil olma hədəflərindən qeyd etdik ki, Allah məhvəric, Allaha eşq, məhəbbət, ibadət, itaət və üçüncü mərhələdə İslamın, Qur'anın sütunlarından biri hədəfindən biri ki, Qur'anın üçdən bir hissəsi bu məqziya aiddir, iman əhlinin mübarizə, müqavimətçi və zülümlə, zülümkarlıqla, fitnə ilə, fəsadla mübarizə aparmasıydı. Nə qədər ki, bu mübarizə lazımı qaydada getməyib və bu mübarizədə İnsanlar qəflət yuxusundan ayılıb, öz ixtiyarları ilə zülmün
Pərçəmin bayrağın aşağı çəkib. İlahi bayrağı, ilahi hüquqları sabit eləyə bilməyib öz cəmiyyətlərində bəşər giriftarçılığının içərisində boğulacaq. Bəziləri gəlirlər, hətta öz nəinki mübarizə aparmırlar, nəinki müqavimət göstərmirlər, nəinki zülmə qarşı çıxmırlar, o qədər bədbəxtçiliyə düçar olublar, o qədər şeytanın vəsvəsəsinə düçar olublar, gəliblər əsən özlərinin müsəlman olub iman gətirməliklərin bir minnət kimi də hələ fikirləşirlər, minnət qoyurdular, gəldilər Rəsulullaha sallallahu aleyhi və aleyhi ve sellem dedilər ki, hələ sən bir xoşhal ol ki, biz müsəlman olmuşuq. Bu mövzuda da Qur'an-ı Kerimdə Hücurat Suresi 17-ci ayədə onlar ki, şeytan gəlir bəzən vəsvəsə eləyir. Onlar elə hesab edirlər ki, bəli, elə müsəlman oldu, namaz qıldı, ibadət elədi. Hələ bu özü böyük bir minnətdir, gəlsin, bir Allaha bir minnət qoysun, bir tüğyan eləsin, bir ona buna da bir kəllə atsın ki, mən müsəlmanam, mən namaz qılanam, mən beliyam, filanam. Allah təbarikə və təala buyurur ki, sakit, yəmunnuna ələykə ən əsləmu. Bəziləri sənə və gəlirlər minnət qoyurlar ki, biz müsəlman olmuşuq, iman gətirmişik. Qullâ təmunnu ələyyə İslaməkum. Buyur ki, heç vaxt belə bir fikri zehninizdən keçirməyin və gəlib kiməsə Peyğəmbərə, onun əhl-i beytinə, kiməsə gəlib bir minnət qoyun ki, mən müsəlman olmuşam, mən namaz qılıram, mən ibadət eləyirəm, mən itaat eləyirəm. Minnət qoyasan kiməsə. Qətən belə şeyləri zehninizdən çıxarmayın, gətirməyin. Bəlillahi yamunna əleykum ən hədakum lil iman in kuntum sadiqin. Siz onu bilin ki, gedin sübdən axşama qədər Allah təbarik və taliyə şükür eləyin, ibadət eləyin, itaat eləyin. Amma minnətlə yox, gedin şükür eləyin ki, gecələr alnınız səcdədə olsun, gündüzlər oruz, ibadət bu mənada ki, ilahi, şükür olsun sənə, sənə təşəkkür edirəm, sənə bəndəçilik edirəm ki, Allah məni hidayət elədin. Yoxsa mən də olardım bütpərəz, mən də olardım ağla başa gəlməyən o azğın-azğın firqələrdən gedərdim, azğınlaşardım, tuğyan olardım, olardım yezidin biri, olardım zalimin biri. İlahi, nə gözəl mənə yol qoymusan, boynumdan vıra-vıra gətirmisən məni, kimlərinsə vasitəsi ilə Peyğəmbər, Quran, Əhl-i Beyt məktəbinin vasitəsi ilə ilahi məni hidayət eləmsən, yoxsa mən bədbəxt idim və gözümü də yuman kimi birbaşa cəhənnəm əhlinə varid olardım. Necə? Yenə də Qaf surəsi 27-29-cu ayələrdə olar ki, müsibətli şəkildə hidayət olunmamış, yəni Allah təbarik və təalanın onlara göstərdiyi yoldan lazımı qədər istifadə edə bilməyib, bədbəx şəkildə, zəlilanı şəkildə gəlirlər qiyamət səhrasına, gözlərin yumurlar, onlar birbaşa cəhənnəmə varid olurlar və onlara belə xitab olunur ki, aya və qəddəmtu iləykum bil vəid ma yubəddülül qovlu lədəyyə və ma ənə bil zəllam. İndi ki, siz özünüz gəlirsiniz, görürsünüz ki, atəş-i cəhənnəm bürüyüb sizi gözünüzü dünyaya yuman kimi ya qiyamətdə torpaqdan birbaşa xəlq olunan kimi sizi ki, bu atəş tutub, sizdən bilirsiniz ki, sizin üçün Quran gəlmişdi, Peyğəmbər gəlmişdi, yol göstərən gəlmişdi, sizə vədə verilmişdi ki, qulağınızı açın,
əməlli başlı bir eşidün. Allah var, Quran var, kitab var, hesab var, kitab. Bu hegemonların, bu şeytanpərəstlərin, bunların hegemonluğuna baxmayın. Bunların hegemonluğu batildir. Bunlardan qorxmayın, bunların proqramlarından qorxmayın. Bunlara qarşı mübarizə aparın. Allaha təvəkkül edin. Bunları bir zərrədə Allah təbarikə və təala məhv nabud eləyər. Bunların pılına baxmayın, milyardına baxmayın. Filan milyarder filan iş görəcək, filan milyarder cəmaatı qıracaq. Bəlkə o milyarder ki, onun proqramını bugün təbliğat eləyirlər, filan kəsləri bəşəriyyəti qırmaq istəyir. O milyarderlərin özü iki nəfəs arasında cəhənnəmə varid olmaqlıq sayəsindədir. Lap bütün dünyanı gəlsin, özünə gətirsin, ələ gətirsin. Allah Teala bir ləhzədə cəhənnəmə varid eləyər, yəni yer aralanar, girər yerə. Amma bəndələrin bədbəxtçiliyi bundan ibarətdir ki, zülmə qarşı mübarizə aparmır, fəsada, ədalətsizliyə qarşı mübarizə aparmır, ağzını açıb ki, göydən bundan ötürü mələkələr bunun əvəzindən gələcək mübarizə aparacaq, bu zalimların zülmü qutaracaq. La buyurun, niyə görə yatmısınız? Siz də durun, mübarizə aparın. Siz hərəkət eləyin, biz o milyarder ki, trilyarderlər ki, cəmaatı qorxudurlar. Allah qorxusundan çox gəlib milyarderlərin proqramından qorxurlar, virusdan qorxurlar. Əlbəttə bədbəxt olasınız. Siz Allahdan qorxun, Allaha təvəkkül eləyin və bilin ki, o insanların necə Nəmrudu, Allah təbarikə və təala bütün malı ilə, qızılı ilə, pılı ilə, evi ilə, eşiyi ilə, sarayı ilə ki, çıxanda qızıl paltar giyərdi, hamısını bir yerdə bir anda batırdı, torpağı açdı və xəsəfnə bihimul ərz, torpaq uddu, ondan sonra torpaq örtüldü. Bəzi o yer yarılmaralı ölür, olur yer yarılır, sonra yer örtülür. Yer yarılır, Quran-ı Kerimdə buyurur ki, Nəmrud bütün qoşunu ilə, bütün qızılı ilə, gümüşü ilə, sarayı ilə bir yerdə girir yerin altına və yer örtülür, heç bundan xəbər olmur. Allah təbarikə və təala ağcaqanadla məhv eləyər bunların, bu milyarderçiləri, bu trilyarderçiləri. Bunlardan qorxmaq lazımdır, Allahdan qorxmaq lazımdır. Və buyurur ki, başqa bir ayədə siz qorxun o gündən ki, siz yerdən çıxıb diriləsiniz və hesab kitaba gələsiniz. Əgər hidayət olunmasınız, əgər bu indi bu dünyada özünüzü ələ gətirə bilməsiniz, özünüzü tapa bilməsiniz, şeytanla, şeytanpərəstlərlə mübarizə aparıb, müttəqilərə, təqva əhlinə, iman əhlinə, hüseynçilərə, əhlibeytçilərə qoşula bilməsiniz, bədbəxt gündəsiniz. İnna nəhnu nuhyul və numit və iləynəl məsir. Biz sizi dünyadan aparan, ömrünüzü hər ləhsə dünyada kəsən, sonra sizi təzədən dirildəcük. Yəvmə təşəqqəqül ərzu ənhum sira'a. Zalikə həşrun əleynə yəsir. Bilin ki, necə siz dünyaya gələndə biz xəlq eləmişik sizi, dünyadan gedəndən sonra da təzədən sizi torpağı parça-parça eləyib, torpaqdan diri şəkildə sizi kəfənlə qaldırmaqlıq bizim üçün heç bir çətinliyi yoxdur. Gün gələcək ki, siz öləndən sonra torpaq yarılacaq, təşəqqəqül ərz, təşəqqəqül ərz. Yenə həmin Qaf surəsinin 44-45-ci ayəsində və sürətlə siz torpaqdan çıxıb qiyamət səhrasına gələsiniz, hesab kitaba gələsiniz. Bu horul-horul danışan şeytandan, şeytanpərəstlərdən, bunların pılından, bunların malından, bunların virusundan, bunların qoyduğu proqramlardan qorxmayın, Allaha iman gətirin, Allah yolunda, Quran yolunda, Peyğəmbər yolunda, Əhl-i Beyt əleyhissalamın yolunda, İmam Zaman yolunda bütün qüdrətinizlə gedin qabağa və sizə heç kim bata bilməz. Siz cəmiyyətinizi verməyin fasiqlərin ixtiyarında.
Yezidlerin ihtiyarında vermiyorsun. Öz yüz öz salih insanlar uzdan, Hüseyinçiler uzdan, halis Allah bendelerinden, halkın elin obanın sevimli, derdin çekenlerinden götürün çıxardın, rəy verin çıxardın yuxarı. Hak budur, hak yol budur. Ve bizim bugünkü bahsimizin sonunda biz qeyd etdik ki, istiqamət, müqavimətin üçüncü sütunu haqqın izhar olunması, haqqın cəmiyyətdə bərpası, ilahi haqq, hüququn, Quran, Peygamber, Əhl-i Beyt əleyhissalamın, İslamın qanun və nizam hüququnun müsəlman cəmiyyətində, Hüseyinçilərin cəmiyyətində bərpa olunmasıdır. Haqqın bir neçə xüsusiyyətləri var ki, biz bu bəhsin sonunda ki, növbəti dördüncü istiqamətin sütunu inşallah keçməmişdən qabaq, əvvəl biz haqq haqqında nəticə etibarı ilə bir neçə nöqtəni istərdik diqqətinizə çatdıraq və bununla da müqavimət, mübarizə, istiqamət və izzət və ehtiramın o sütunlarının üçüncü qismi olan haqq haqqında bir neçə məsələni qeyd edək ki, qeyd etdik ki, haqq mütləq Allah təbarik və təaladır, onun qanunları haqqıdır, bəşər gəlib ona çıxacaq, bəşər imam-ı zamanın zuhuruna hazırlaşmalıdır, onun yolunda çalışmalıdır, şeytan pərəstlər nə qədər özün göyə qaldıra, yerə vıra, yerin altına sala, yenə də imam-ı zaman gələcək və qələbə Quran, Peyğəmbər, Əhl-i Beyt əleyhissalamın aşıqları iləndir. Nəticə aldıq ki, Quran-ı Kərimin həqq haqqında, hüquq haqqında və mübarizə müqavimət qismətində buyurdu ki, həqq əsildir. Yəni, bu dünyada əsl həqdir. Bütün əsalət, köç həqq üzrünə qurulub. Batil sonradan gəlmədir. Yəni, Allahın bütün yaratdıqları həqq, hüquq əsasındadır. Batil sonradan gəlir insanın əməllərinin nəticəsində vücuda gəlir və insanlar istəsələr bu batili öz cəmiyyətlərindən silib, məhv eləyib apara bilərlər. İstəsələr, iradə eləsələr, Allaha təvəkkül eləsələr. İkinci bu həqq haqqında müqavimət bəhsində qeyd olundu ki, həqq daimidir. Yəni, ola bilər, həqqin üstü örtülsün, haradasa bastırsınlar, gizləsinlər həqqi. Xeyr, həqq daimidir, əvvəldən sona qədər axır həqq olacaq. Həqq qalib gələcək, həqq daimidir, amma batil müvəqqətidir. Görürsünüz, Yezid, Fironlar, o Napolyonlar, nə bilim, dünyanı fəth eləyənlərin, görürsünüz, axırı nə cür müvəqqəti məhv nabil oldu getdi. 70 il komünizm, obri ildə, obri rejimlər, müxtəlif batil-batil rejimlər hamısı müvəqqəti məhv olub gedir, amma həqq qalır yerində. Quran, Peyğəmbər, Əhl-i Beyt əleyhissalam o həqqin özəyi yerində qalır və həqq aşıqlərdə təbii ki, onlarla bir yerdir. Başqa bir nöqtə bu bəhsin sonunda, həqq mövzusunda, istiqamət, müqavimətdə həqq daimən insanlara fayda verir. Necə o zülal su, təmiz, paç su həyatın mənasıdır. Yəni, həyat su olmasa məhv olub gedər. Həq də bu cürdür. Həq bir paç, bir zülal sudur. Bir paç həyata həmişə gəlir, nəşət verir, hüsət verir, genişlik verir, paçlıq verir. Yəni, hər kəs həqqin yolundadır. Qanına bələşib, tikə-tikə də olsa, Kərbəla səhrasında olduğu kimi, amma görürsünüz, nə qədər paçlıq var bu həyatda. Nə qədər bunlara Allah təbarikə təala məqam verir, insanlar ləzzət alır belə insanların ziyarətinə gedəndə, imamların, peyğəmbərlərin, şəhidlərin, bunlar hamısı həqqə bağlıdır. Necə şəriət də dedik ki, şər, şəriət, ayn hərfi ilə, yəni bir zülal, bir insana qüdrət verən, insana can verən bir paç sudur ki, insan həqlə, o şəriətlə hərəkət eləməlidir. O ilahi qanunlarla, o həq qanunları özünün içərisində tətbiq eləməlidir və cəmiyyətdə də bu yola tərəf
bərpası uğrunda mübarizə aparmalıdır. Amma batil nədir? Batil faydasızdır. Batili hamı lənət deyir. Batil qeyd eləndi ki, Quran ayələrində də suyun üzündə olan köpüydü. Bu gün köpürür yalanla, palanla və belaca özünə gəlir. Elə ki bir tufan olur, elə bir cəmiyyətdə bir həqq uğrunda bir mübarizə başlayır. Batil məhv nabud olub aradan gedir. Necə o bəzi qızıllar, bəzi qızıl gümüşlər var, üstün görürsən toz pas basar, onu elə ki əridirsən, onun üzərində olan o toz pas gedir, amma əsl o qızıl gümüş qalır yerində. O qızıl gümüş əslində haqqdır, amma batil aradan gedəndir. Batil o toz torpaqdır, o köpüydür. Bu da bir nöqtə idi bizim bəhsimizin müqavimət bəhsində haqqın yolunda olanlar, haqq aşıqları. Başqa bir məsələ bundan ibarətdir ki, biz mütləq haqqə ki pərvərdigarı aləmdir, bu pərvərdigarı aləmin haqq məktəbinə, onun razılığına, onun qoyduğu yola hərə öz miqdarı qədər vəsl tapa bilir, vəsl ola bilir, ona özün çatdıra bilir, ona özün qoşa bilir bu haqq yolunda gedənlərə. Ola bilər bəziləri çox aşağı səviyyədə, ola bilər bəziləri yuxarı səviyyədə, görürsünüz imamlar haqq yolunda fənai fillah olurlar. Bu yolda şəhadəti özlərinə eşq bilirlər ki, ən zərrə olan o qığılcım qədər də insan əgər həqqə bağlı olsa, Allah təbarik və teala razılığın ələ gətirə biləcək. Amma batilə bağlı olan insanlar heç vaxt bir yerə gedib çıxa bilməyəcəklər və Allahın qəzəbin ələ gətirəcəklər. Bu da bir məsələ idi ki, biz gücümüz çatan qədər bu həq yolunda möhkəm eşq ilahi ilə Allahın razılığını ələ gətirməliyik. Başqa bir məsələ bundan ibarətdir ki, həq və batil məsələsində istiqamət və müqavimət və mübarizədə həqlə batil arasında pərdə yoxdur. Yəni, deyək ki, insan həqdən çıxdı, gəldi, oturdu bir neytral, bir orta bir səviyyədə, sonra getdi, girdi batilə. Xeyr, Quran ayələrində də buna işarə olundu bəhslərimizdə ki, insan ya həq yoldadır, ya batil yoldadır. Ola bilər insan bir gündə 50 dəfə batil yola düşsün, batil fikrə düşsün, sonra qayıtsın, həq yoluna gəlsin. Fəmaza Fəmaza Quran buyurur ki, batildən sonra, həqdən sonra batildən başqa bir şey yoxdur bu dünyada. Yəni, ya həqdir insan, ya batildir. İnsan gündəlik həyatında ola bilər, günah fikri düşsün, oldu batil. Günahdan tövbə elədi, oldu həq. Yaxşı iş gördü, oldu həq. Günaha getdi, düşdü batil. Yəni, fasilə yoxdur bir anda. Günah fikirləşdi, düşdü batilin, şeytanın batilin dalına, Yezdin dalına. İstiğfar elədi, tövbə elədi, gəldi həqqin qapısına. Yəni, bir orta səviyyəli bir yoxdur. Başqa bir məsələ, yenə də bu mövzuda çox vaxt almaq istəmirəm. O da bundan ibarətdir ki, bütün həq Allah təbarik və taliyə istinad olunur. Yəni, hər bir həq varsa, onun kökü Allahdandır. İstər müsəlman cəmiyyətində olsun, istər qeyri-müsəlman cəmiyyətində olsun. Amma bəziləri gəlirlər, o həqqi ki, onu Allah verib, onu insanların adından onamına nisbət verirlər. Xeyr, ilk insan yaranandan Allah təbarik və teala insanı xəlq edir, onun xaliqidir, həq batil yolunda Allah təbarik və teala göstərir ki, bax, bu həqqdir, amma bu yola geçsin, batildir. Bəs indi bəziləri gəlir, həqqin bəzi qismətlərində qalır. Məsələn, tutaq ki, yahudiyyət gəlir, Tövratı, Məsihiyyət, İncili qəbul eləyirlər. Onların özü həqqidir. Tövrat, İncil həqqidir. Amma onun
şaxələrində gəlirlər, girirlər batilə. Ki, o batil Allaha nisbət verilə bilməz. Kimsə verirsə, o özü böyük bir günahdır. Başqa mühüm məsələ də nəhayətdə bundan ibarətdir ki, həq bəhsində Allah təbarikə və təala mütləq həq olduğuna görə bütün yaradılış aləmi də həq üzründə qurulub. Yəni Allahın yaratdığı bütün varlıq aləmi həq üzrə qurulub. Bil həqqi qaməti səmavatı vəl ərz. Bütün yerlər, göylər, onun arasında olan hər nə varsa həq üzərindədir. Heç bir batil yaranış yoxdur. O ağca qanadlar, o gözə görünən, görünməyən bütün məxluqatlar öz-özlüyündə həqqidir. Yəni, şeytan ki, batil yola dəvət edir, şeytanın özünün yaradılışında bir məna var, bir hikmət var ki, o da imtihan üçün insanlardan ötürü yaranıb. Ki, həqq bəhsində biri də bundan ibarət olur ki, şeytan özü-özlüyündə, yaradılışında batil deyil, necə insanlar yaranır, sonradan şeytan dönür başqa yola. Amma əslində batil üçün yaranmamışdı. Sonradan ki, yönü dolur başqa bir yerə günaha doğru gedir, insanlardan ötürü imtihana çevrilir. Ki, insanlar aya o yolu gedəcəklər, ya gedməyəcəklər. Bu da həqqin haqqında, həqq batil arasında olan fərqlərdən biridir və nəhayətdə Quran ayələrindən bizə isbat olundu ki, və həqiqətdə də, həyatda da bu cürdür ki, həqlə batil arasında ixtilaf var, batil məhv nabud olub aradan gedəcək, həq bütün dünyanın hər bir yerində özünə ilahi göstərişlə, ilahi qüdrətlə yer tapacaq. Bu, İmam-ı Zamanın gəlişinin, müqəddəmatının vədəsidir və İmam-ı Zaman inşallah bu yolda müvəffəqi, qalib olacaq. Allah təbarikə və təala bizləri də İmam-ı Zamanın bu yolunun qurucularından və o yola tərəf gedənlərdən və əməl eləyənlərdən qərar versin. Və səlamu aleykum.